Bakı şəhəri Binəqədi rayonunda gizli şəkildə fəaliyyət göstərən mol aşkar edilib. Obyektin sahibi, işçilər və müştərilər inzibati qaydada cəzalandırılıblar. Bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Qeyd olunub ki, koronavirus infeksiyasının ölkədə yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması üçün ölkədə xüsusi karantin rejimi elan olunmasına baxmayaraq, bəzi obyektlərin fəaliyyət göstərməsi hallarına hələ də rast gəlinməkdədir. Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsi əməkdaşları tərəfindən keçirilən növbəti belə tədbir zamanı 28 may qəsəbəsi ərazisində yerləşən paytaxt sakini Qüdrət Aliyeva məxsus İstanbul Mol Geyim mağazasının gizli şəkildə işlədiyi məlum olub.